Çok hörmətli Anar müəllim, İLESAN Başkanı, dəyərli qardaşımız Mehmet Nuri bəy, mənim dəyərli millət vəkili həmkarlarım, millətimizin, dövlətimizin çox dəyərli ziyalıları. Mən biraz öncə çox hörmətli Anar müəllim, bizim dəyərli ziyalılarımız çıxış edəndə düşünürdüm. Əslində ömür barədə düşünürdüm. Ömür deyirik, amma hamımız danışanda nədənsə bu ömrün sanki fiziki hissəsini danışırıq və buna uyğun olaraq da deyirik, flankəs qısa ömür sürdü, flankəs uzun ömür sürdü. Müşrik haqqında müşrik qısa ömür sürdü deyirik. Amma bugün biz onun 110 illik yubileyini qeyd edirik. 110 illik yubileyini qeyd etdiyimiz şəxs heç zaman qısa ömür sürə bilməz. Əslində ömür budur. İnsan elə yaşamalıdır ki, o fiziki ömrünü başa vurduqdan sonra, illər sonra belə onun xatırlasınlar, onu ansınlar, onun haqqında elə danışdınlar ki, sanki o bizim aramızdadır. Necə ki biz müşrik haqqında bugün belə danışırıq. Müşrik sanki buzaldadır və biz inanırıq ki, o buzaldadır, onun ruhu buzaldadır, onun ruhu Azərbaycanın səmalarında dolaşır və mən 110 illik yubileyin mübarək böyük müşrik demək istəyirəm və təşəkkür eləmək istəyirəm yazıçılar birliyimizə, təşəkkür eləmək istəyirəm dəyərli qardaşım Xəyal Rzaya, o bu istiqamətdə çox şeylər görüb, Anar müəllimin rəhbərliyi ilə böyük işlər görür, İLESAN-ın dəstəyi, bütün təşkilatçılar Türk və buradadır. Hamısına təşəkkür eləmək istəyirəm. Çünki müşriqin böyüklüyü ondan ibarətdir ki, biraz öncə Anar müəllim dedim. 15 yaşlı balaca qız Qəndirə Paşayeva, o zaman sadəcə bir balaca qız Qəndirə, Divar qəzetində müşriqə məktub yazmışdı. Bugün 42 yaşlı Qəndirə Paşayeva yenə müşriqin haqqında danışır. Böyüklük budur. Böyüklük odur ki, məzarın olmasa belə, milyonlarla insanın qəlbində olur sənin məzarın. Biz bəzən təəssüflənirik, hamımız təəssüflənirik, bu böyük ağrımızdır. Deyirik, müşriqin məzarı yoxdur. Bəli, bu bizim ağrımızdır, Əhməd Cavadın məzarı yoxdur, bu bizim ağrımızdır. Amma bir şey var, o insanlar əslində o qədər ağrı, acı yaşasalar da, xoşbəxt insanlardır ki, onların məzarları milyonlarla insanımızın qəlbindədir, bizim qəlbimizdədir. Bəzi insanlar var, biz onların məzarlarının, hətta uzaq qohumlarımız olsa belə, ildə bir dəfə ziyarət edirik, iki dəfə ziyarət edirik. Amma müşriklər, Rəhmət Cavadlar, Hüseyin Cavidlər, o böyük şəxsiyyətlərin məzarları bizim qəlbimizdədir. Biz hər gün onları ziyarət edirik. Həmən-həmən hər gün tarın səsini eşidirik. Ya radioda, ya evimizdə musiqi dinləyirik, ya gedirik bir məclisdə dinləyirik. Hər tar dinlədiyimizdə əslində tar bizə biraz da müşfiq anladır. Oxu tar, səni kim unudar deyə o ağır illərdə millətin səsinə səs verib, baş qaldıran, üsyan edən, milli mədəniyyətimizə, milli kimliyimizə, milli düşüncəmizə uzanan əllərə öz etiraz səsini çox gənc yaşlarında qaldıran müşriqi bizə anladır tar biraz da hər gün. Və biz hər tarı dinlədiyimizdə müşriqi əslində xatırlayıb, rəhmət oxuyuruq. Əslində bu tədbirin təşkilatçıları böyük bir işi görürlər və cənab prezidentimizin də sərəncamı var ki, müşriqin 110 illiyi qeyd olunsun. Mən düşünürəm ki, bax, bugün bu tədbirə bütün məktəbləriniz, universitetləriniz, bölgələriniz səs verməlidir və müşrikləri biz tez-tez anmalıyıq. Bu bir vəfa borcudur. Bu məsələnin başqa bir tərəfi, bu ən önəmli tərəf, amma məsələnin ikinci tərəfi də var. Çox hörmətli Anar müəllim gözəl bir söz dedi. Dedi ki, o dövrdəki paradoks idi. Stalin Əhməd Cavadı da, müşriqi də, Cavidi də güllələtdi, onların əleyhinə, o insanları ölümə göndərənləri də güllələtdi. Bu əslində tarixin dərsidir də, tarixin ibrətidir də. Əslində, star müşriqi öldürə bilmədi.
Əhməd Cavadı da öldürə bilmədi, Hüseyin Cavidi, onların heç birini öldürə bilmədi. Amma onları ölümə göndərənlər o güllələndiyi gün öldülər. Çünki onlar millətin qəlbində artıq ölmüşdülər və biz onların xatirəsini heç zaman anmırıq. Biz onları heç zaman nə sevgi ilə, nə saygı ilə, heç bir şey ilə anmırıq. Deyirik ki, onlar müşriklərlə, Əhməd Cavadlarla, Hüseyin Cavidlərlə bərabər milli düşüncəmizə, milli kimliyimizə, milli mədəniyyətimizə uzanan əllərə dəstək olmuşdular. Demək ki, belələrin millət heç zaman yaşatmır. Uzun ömür yaşaya bilərlər, bəlkə onların bəziləri 70-80 il yaşamışdır. Amma onlar bizim gözümüzdə yoxdurlar, ölüblər. Onların bu 70-80 il ömürlərinin bir dəyəri yoxdur. Amma müşriqin qısa ömrünün çox böyük dəyəri var. Bu da gənclərimiz üçün götürəcək örnək, bu tədbirlərdə alacağımız örnək ki, millət üçün yaşayanlar, millətin səsi olanlar, milli mədəniyyətə xidmət edənlər, yəni hər şey ilə təpədən dırnağa ömrünü bu millət üçün yaşayıb yaradanlar, yazanlar, onun səsi olanlar, onları nə güllələr öldürə bilmir, nə represiya maşınları öldürə bilmir, heç bir şey öldürə bilmir. Onlar çünki könüllərə elə yazılırlar ki, onu oradan heç bir şeylə çıxara bilməzlər. Müşrik ağır, acı, faciəli bir yaşasa da bu xoşbəxtliyi qazanan çox az sayda insanlardan biridir. Ona görə dur içində yatsın deyirik və Allah onların bu ölümsüzlüyündən, ölümsüzlüyə gedən yol düşüncəsindən nəsiblənə bilməyi də hamımıza qismət etsin. Və mən bir daha tədbirin təşkilatçılarına təşəkkür edərək, mən hörmətli Anar müəllimin burada olmasından da istifadə edərək ki, Anar müəllimin də yubileyi oldu. Anar müəllim də bu xalqın çox dəyərli ziyalısı, çox dəyərli yazarıdır və mən düşünürəm Anar müəllim də o şəxsiyyətlərdəndir ki, illər keçəcək, gənc böyüyən uşaqlarımız ona məktublar yazacaqlar. Onun haqqında da illər-illər sonra belə gözəl sözlər səslənəcək. Çünki Anar müəllimdən Azərbaycan ədəbiyyatına, xalqımıza bu qədər xidmət göstərmiş gözəl ziyalılarımızdan biridir və mən bunu yubiley ərəfəsində demək geniş platformada imkanım olmamışdı. Burada bir daha demək istəyirəm, Anar müəllim, sizi də təbrik edirik. Sizi də təbrik edirik və demək istəyirik ki, millətin, Mehmet bəyin söylədiyi kimi, millətin səsi olan, millətin sözü olan, millətin yaddaşı olan, tarixi olan şairimiz, yazarımız, ziyarımız bol olsun. Şairi, bu cür şairi, yazarı, ziyarısı bol olan millət heç zaman zəif ola bilməz və gələcəyə daha da güclü adımlarla gedər. Ona görə mən bütün dəyərli şairlərimizi, gənclərimizi, ziyarılarımızı, yazarlarımızı da buradan salamlayaraq demək istəyirəm ki, o böyük aydınlardan öyrənəcək çox şeyimiz var və o çox şeyi öyrənmək üçün də bax, bu tədbirlər də gözəl bir vəsilədir. Müşrik nur içində yatsın böyük müşrik tədbirin təşkilatçılarını da bir ürəkdən alqışlayaqdır. Onlar gözəl iş olsa, inşallah ki, bütün bölgələrimizdə bu tədbirlər davamlı silsilə xarakterli olsun. Sağ olun. Təşəkkür edək, Kəmra xanım. Bu tədbirlərimizin bayaq davamı da var sabah.